Görürsən də vəziyyəti, su basıbdır, maşınlar hamısı qalır suyun içində. Sizin də maşınınız qalır? Mənim də maşın qalır, gözləyirəm səsinlər çıxın. Bu nə vaxtları olur adətən? Yağış yağandan yağana bütün yollar ihlisinə çıxır. Bax bu gündə. Siz burada işləyirsiniz yoxsa yaşayırsınız? Yox, burada işləyirəm. Və işiniz demək olar ki olmur. Olmur, yağışda olmur. Millət də olmur da, belə cəmaat da gəlmir, yəqin. Yox, kim yağışda kim çıxar evdə. Nəyə görsən bu günlər, maşınlar hamısı qalıb suyun içində. Bu, cəmaatın dediyinə görə, bu kanalizasiyanın çəkilməməsi və yaxud onların vaxtında təmizlənməməsi nəticə? Vaxtında təmizlənməsidir, yağışdan qabaq bu duqların ağzını təmizləmələri, şirkaların ağzını təmizləmələri, hamısı aparılmıyor da. Ona görə, əvəz buraların hamısı deyilə bu vəziyyəti yaradır. Ayaqlarını çirmələmək də hətta yəni çirmələsələr də bu yolu keçə bilmədilər, bu gölü keçə bilmədilər. Yəqin ki, çox dərindir ona görə. Demək, tək bura, bu ərazi deyil. Buradan o tərəfə Tatarski deyilən yer var. Həmin o yerdə eyni vəziyyətdədir. Daha doğrusu Sabunsunun bir çox yerləri bu vəziyyətdədir. İndi cəmaatın müəyyən xahişi ilə mi deyək, yoxsa hansısa bir tələbi ilə deyək, pajarla gəlib, pajarla istəyir suyu çəkmək. Lakin o suyu çəkib kanalizasiyaya vursalar da kanalizasiya dolu olduğundan demək olar ki, başqa bir kanalizasiyadan suyu vurub çıxardır. Yəni, əsas o kanalizasiya sisteminin təmizləməsidir, deyirlər. Həmin o kanalizasiya sistemini təmizləyənlər də dövlət tərəfindən maaş alırlar. Yalnız gördüyü işlər nəticə etibarı ilə göz qabağındadır. Bir çoxları deyirlər ki, burada danışırlar da, yəni bu aidiyyəti qurumlar hara baxır? Bu nə qədər, neçə illər bu cür davam eləyə bilər də bu? Belə bir vəziyyət neçə illər? Bir ildə hansı ki, ən azından hər yağış yağanda bu cür vəziyyətə düşürsə buralar, təsəvvürə gətirəndə burada yaşayanların vəziyyətini. Bunun işə gedəni var, işə gedişəni olur, bunun məktəbə gedənləri var, hər hansısa xəstəxaniyə gedənləri olur. Burada Bravo, Oba Market, Dəmir Yol Polisi İdarəsi, və əsasən Rus bazarı buradan başlayaraq bütün və Sabunçunun bazarı millət gəlib bu cür necə keçəcəklər